avtobus sürücülərindən şikayətlər. Əsəbi davranırlar, artıq belə kəlmələr işlədirlər. Onların işə qəbulu necə aparılır? Bir sürücüyə avtobusu verir, deyir, axşam mənim 200 manatımı gətir verir. Dünyanın ən təhlükəli narkotiki Azərbaycana gəldi. Şizofreniya tipli pozuntular verir. Gəncləri bu bəladan necə qorumalıyıq? Bundan çıxmaq qeyri-mümkün. Ölkənin ən baxımlı səhər xəbər şousunda sizin problemləri müzakirə edəcəyik. Ölkədə və dünyada baş verənləri bizdən xəbər alın.